Əksər mütəxəssislər dietoloqlar şəkərdən istifadənin zərərləri haqqında danışır, şəkərdən tərkibində şəkər olan qidalardan imtina etməyə çağırırlar. Reallıq isə odur ki, ilin hər günü şəkərdən istifadə edirik. Adam başına orta hesabla 10-30 çay qaşığı, başqa sözlə desək 40-120 qram şəkər qəbul edilir. Şəkərdən çox istifadə edirsiniz? Bəli, özüm də ağır şəkərim. 2013-dən koma ilə xəstəxanada olmuşam Respublikanskıda. Həmin vaxtdan pəhrizdə onda başlamışsınız, yəni necə? Pəhrizdə eləyirəm də, eləmirəm də. 72 yaşım var. Çox istifadə edirəm, hə. Zərərlərini görmüşsünüz indiyə qədər? Bəli, dişlərim çirik damsın. Bu xəddən çox yox, amma belə istifadə edirəm. Dəridə səpkilər yaradır, problemlər yaradır yəni. Buna baxmayaraq, mən yenə də istifadə edirəm. Nəyə öyrəşmiş artıq? Məsələn, başqa qidalarla əvəz eləməyi heç istəmirsiniz? İstəmişəm, ancaq elə qidalar var ki, şəkərin yerini vermir. Mən alternativ digər meyvələrdən, məsələn, şaftalı mövsümü olan meyvələrdən, üzümdən az bir miqdarda, almadan o da az bir miqdarda. Çünki əks halda şəkərin miqdarı orqanizmdə artıq olduqda, artıq şəkərli diabet xəstəliyinə gətirib çıxarır. Mən hər şeydən öz miqdarında istifadə edirəm. Mən hələ çox elə meyvə yeyirəm, qışdırı meyvə quruları yeyirəm. Ona görə də belə cavan qalmışam. Mənim 70 yaşım var. Mən özüm şəkər xəstəsiyəm. Ona görə şəkərə heç yaxın düşmürəm. Amma arada sırada adamın ürəyindən bir şeylər keçir və məcbur olursan ki, nəsə dadmağa. Endokrinoloq Mədinə Dilbazi deyir ki, əsas məsələ şəkərdən düzgün istifadədir. Xüsusilə, valideynlər gecə yatmazdan əvvəl, eləcə də səhər yeməyində uşaqlarına şirin çay içizdirirlər və bunun vasitəsilə qanı artırmağın mümkün olduğunu düşünürlər. Amma bu fikir tamamilə yanlışdır. Beynə şəkər tozu deyil, qlukoza lazımdır. Qlukozanı isə biz həm meyvələrdən, həm dənli bitkilərdən, ala bilirik ki, bəzi meyvələrin qlikemik indeksi çoxdur. Yəni, özəliklə artıq çəkisi olan insanlar bunlardan uzaq durmalıdır. Hansılardır bunlar? Üzüm, əncir, armud, yemiş, qarpız kimi meyvələrin qlikemik indeksi çox olduğundan diabetli və kilolu artıq çəkili insanlar biraz uzaq durmalıdır. Şəkər orqanizmə zərər vurmaqla yanaşı çəki artımına da səbəb olur. Çünki bir müddətdən sonra orqanizm şəkəri yağ hüceyrəsi kimi tutub saxlayır. Dietoloq Gülsüm Hüseynova deyir ki, gündəlik qəbul etdiyimiz şəkərin miqdarını mütləq tənzimləmək lazımdır. Məsələn, biz 2000 kilokalori dəyərində qidalanırıqsa, bunun 10% qədər biz şəkər əlavə olunmuş qida qəbul edə bilərik. Mürəbbələr, cemlər, bunların əvəzinə yaxşı olar ki, çərəz topları hazırlayıq. Çərəz topları dedikdə, yəni nəyi nəzərdə tuturuq? Quru meyvələr və quru meyvələrə tumlar, toxumlar, çərəzlər əlavə olunsun. Yəni bu şəkildə qəbul etsək daha yaxşı olar. Qeyd edək ki, 10 illiklər ərzində Dünya Səhiyyə Təşkilatları və dietoloqlar şəkərin insan orqanizminə zərərli təsirini azaltmaq üzərində çalışırlar. Amma şəkər asılılığı konsepsiyası hələ də tam əllini tapmayan bir mövzu olaraq qalır. Şəkərdən istifadə edib etməmək sizin öz seçiminizdir. Hər birinizə çox şəkərdən uzaq, sağlam günlər diləyi ilə. Nəzrin Malik, Zahar Haşımov, Ramil Qoca, Telesəhər.